Fevralın 2-si Azərbaycan Xalça Müzeyində Pişiklər Baytikada adlı sərginin açılışı keçirilib. Sərgidə Azərbaycanın əməkdar rəssamı Inna Kastinanın müəllifi olduğu İpək üzərində Baytika texnikasında hazırlanmış 40 pano nümayiş etdirilib. Nümayiş olunan 40 əsərdə həm portret, həm də xüsusi yumorla işlənmiş janr səhnəcikləri var. Əməkdar rəssam Inna Kastina sərginin yaranma ideyasından danışdı. Прошлом году, находясь в Америке, я была поражена американскими котами, нахальными хозяевами жизни, которые самостоятельно гуляли и чувствовали себя самыми главными вообще. И я стала делать батики с изображением котов. А потом вернулась, получилась достаточно интересная серия. А потом, вернувшись домой, я попала в пандемию. И находясь дома, я стала уже изображать наших азербайджанских котов. Рәссамның рәсімләре Шайра Рәфкәсінің шерлер китабы олан «Пишиклер Батикады» адлы китабында да ер алып. Azərbaycan Milli Xalça Müzeyində 2021-ci ilin baş tutan ilk sərgisi uşaqlar üçün nəzərdə tutulub. Sərginin əsas qonaqları uşaqlardır. Onlara öz pişiklərini təsvir etmək təklif olundu. Balacalarımızın böyük həvəslə çəkdikləri pişik rəsimləri sərgidə xüsusi tabloda nümayiş olundu. Hətta bu rəsimlər sosial şəbəkələrdə də nümayiş olunacaq. Azərbaycan Milli Xalça Müzeyinin direktoru Şirin Məlikova sərgi ilə bağlı fikirlərini söylədi. Rəssam belə bir həyat sevər, rəngarəng və göz oxşayan əsərləri yaratmışdır və bu əsərləri ailələrə, insanlara yəni həsr eləmişdir. Burada hətta biz özümüzü də tanıya bilərik. Ona görə ki, prototip tipajlar müxtəlif insanlardır burada, pişik obrazlarında. Şirin Məlikova qeyd etdi ki, sosial şəbəkələr vasitəsilə məlumatlar toplayıb, əvvəlcədən əlaqə saxlamaq lazımdır. Beləliklə də qruplara qatılıb, kurslardan yararlana bilərsiniz. Fevralın 18-nə dək davam edəcək sərgi mövcud qaydalara, normalara və metodiki göstərişlərin tələblərinə uyğun təşkil olunub. Hal-hazırda pandemiya ilə əlaqədar olaraq sərgiyə 10 nəfərə qədər qruplar buraxılır. Əziz valideynlər, siz də bu fürsətdən istifadə edib, övladlarınızın istedadını inkişaf etdirə bilərsiniz.